Şanlı qələbədən sonra Naxçıvana qayıdan Naxçıvan Dövlət Universitetinin məşqçilik ixtisası üzrə qiyabi şöbəsinin birinci kurs tələbəsi Fəxri Qazibəyev universitetdə fəxrlə qarşılanıb. Universitetin televiziya, mətbuat və ictimaiyyətlə əlaqələr bölməsindən Azərtacın Naxçıvan bürosuna bildirilib ki, bu münasibətlə keçirilən tədbirdə əvvəlcə Qarabağ uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan hüquqşünaslıq ixtisası üzrə birinci kurs tələbəsi Yüksəl Əlizadə, həmin ixtisas üzrə qiyabi təhsil alan Orxan Kərimli və Teymur Osmanlının əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Ali Təhsil Ocağının rektoru, dosent Elbrus İsayev 44 gün davam edən və Şanlı Azərbaycan ordusunun qələbəsi ilə nəticələnən Qarabağ zəfəri münasibətilə tədbir iştirakçılarını təbrik edib.